Hər vaxtınız xeyir əziz tamaşaçılar, ən baxımlı kanalda 7 özəl başladı. Verilişin baş sponsoru Final Çayları, xüsusi sponsor Chipsim Chipsləri, sponsor Liv Bonadia Sonsuzluq Mərkəzi. Bəli əziz tamaşaçılarımız, bir daha hər birinizi salamlayıram. Biz artıq 7 özəlin studiyasındayıq. Qonağımızla birgə, qonağımızı təqdim etməzdən öncə isə istəyirəm mövzumuzu təqdim edim. Çünki məsələ bizim qonağımıza bağlı olan bir mövzudur. Son dövrlərin şov biznesində ən yadda qalan qalmaqalı. Qonağımız isə qələmi iti, sözünün kəsəri olan illərdir bu sahədə çalışan Əfruzə xanım Ağayeva. Xoş gəlmişsiniz. Xoş gördük, Mehin xanım. Necəsiniz? Şükür Allah'a, yaxşı, qalmaqal da mən heç uyğun gəldim. Tam elə sizə uyğun bir mövzumuz var bugün. Mən bilirəm ki, çox maraqlı qalmaqalları müzakirə edəcəyik. Hətta qalmaqaldan qalmaqal da çıxarda biləcəyik bugün. Hətta. Bəli, hər şey ola bilər. İddialıdır. Bəli, ona görə əziz tamaşaçılarımız, diqqətiniz verilişimizdə olsun. Birazdan həm müzakirə edəcəyik qalmaqalları, həm də sıralayacağıq ki, görək ən yaxşı qalmaqaldan, ən tutarlı, ən yadda qalan qalmaqaldan, ən mənasız qalmaqala qədər. Sıralamamıza keçməzdən öncə istəyirəm belə bir sual verim. Məhz elə Əfruzə xanıma ünvanlanacaq bir sualdır. Bizim sıralamamız bir qırağa. Bəs sizə görə ən belə çəkisi artıq olan, çəkisi belə yükü böyük olan qalmaqal, ən çox yadınızda qalan qalmaqal bu vaxta qədər Azərbaycan şov biznesində hansı olub? Əslində şov biznesində deyəndə son zamanlar bax qalmaqallar falanlar o qədər də əhəmiyyət kəsb eləmir. Hətta bu yaxşıdır ki, televiziya kanalları belə qalmaqallı bir şeylər olanda istəmirlər onlar yayımlansınlar, yumşaq şəkildə verirlər. Ən mənasızı da deyə bilərəm. Ən mənasız məsələ mənim üçün qalmaqal bu dəqiqə Mətanət xanımdan gəlinin qalmaqalıdır. Çox belə uzun uzadı, mənasız gəlir mənə. Amma ən çəkili o samballı qalmaqallar, qaymaq qalmaqallar deyirdisə, o İlhamə xanım vaxtında məsələn Elza Seyidcahanla olan qalmaqallar məsələn yadıma gəlirdi. İlhamə xanımın sözünün kəsəri var idi. Məsələn, o vaxtki dövrlərdə, məsələn, Röyə Ayxanın, Aygün Kazımovanın samballı qalmaqallar deyəndə həm adama ləzzət eləyirdi elə bil onlar arasındakı qalmaqallar. Amma indi o fikir verirsiniz, bəlkə aktuallığını sanki itirib qalmaqallar. O qədər primitivləşib ki... Bir tərəfdən yaxşıdır, bir tərəfdən pis. Bəlkə də bu bilirsiniz nə ilə əlaqəlidir. Səhnə arxası bir-biri ilə deyirlər ki, davam çıxacaq, sən mənə filan sözü deyəcəksən, mən sənə filan sözü deyəcəm, qalmaqala eləyəcəyik. Onda o bir az mənasız olar, elə bil. Amma biz bugün bütün o qeyri-səmimi qalmaqallardan uzaq olaraq səmimi qalmaqalları müzakirə edəcəyik. Elə ilk olaraq istəyirəm Respublikanın əməkdar artisti Elza xanım Seyidcahanla Mətanət Əsədovanın arasında olan çox səmimi, yəni səmimi dediyimiz, yəni gerçək qalmaqal. Sizin vurguladığınız kimi səhnənin arxasında planlaşdırılan qalmaqal deyil idi, bu çox səmimi qalmaqal idi. Elə canlı yayımda baş vermişdi bu. Deməli, bax bu qalmaqala baxdıq, sanki biraz etik çərçivədən uzaq bir qalmaqal idi. Mətanət xanım kifayət qədər mənim üçün səmimi insandır. Elza xanım da emosional insandır. Ona görə burada qeyri-səmimlikdən söhbət gedə bilməz. Ancaq onlar arasındakı bu qalmaqal bir-birlərinə dediyi sözlər kifayət qədər ki, məsələn, Mətanət xanım dedi ki, haram olsun sənə əməkdar artist adı, nə bilim nə, biraz təhqir də var idi sanki. Amma Elza xanım da, yəni o deyir, az aşın duzu deyil. Yəni Elza xanım da var, amma mən bu qalmaqalda haqlı tərəf olaraq Mətanət xanımı görürəm. Ona görə mən əminəm ki, bizim bu qiymətləndirməmiz birazdan sıralamamıza da təsir göstərəcək. Biz biləcəyik ki, Elza xanımla Mətanət Əsədovanın arasında olan bu qalmaqal sıralamamızda neçənci pillədə gedir. Elza xanım baxır ki, məsələn, bugün gündəmdə yoxdur, fikirləşir ki, kimə söz atıb, nə eləyim ki, maraqlı olsun, o zaman qeyri-səmimi nə eləyim ki, diqqət cəlb eləyim. Məsələn, Elza xanım kifayət qədər profesional, peşəkar, bəstəkardır. Amma oxumasın və şeir yazmasın. Mən belə qiymətləndirirəm.
Efirə çıxanda, məsələn, adi damla, müğənni damlaya, nə bilim, Mətanət Əsədovaya, digər ifaçılara, hansı ki onun kateqoriyasında, səviyyəsində deyil də, məsələn, mən Elza Seyidcahan olsam, onlara heç fikir bildirmərəm, söz atmaram, yəni öz kürsümdə belə samballı şəkildə oturaram. Amma Elza xan bugün gündəmə elə bil, biraz zəbd eləmək üçün, biraz gündəmə gəlmək üçün. Özünü də sanki sənətini də ucuzlaşdırır. Və son qalmaqal da bacısı ilə olan qalmaqal, ailə daxili qalmaqal efirdə bunun müzakirəsi sanki onu biraz gözdən salıb. Mən belə fikirləşirəm, yəqin ki, məndən inciməz. Yıxıb sürürəm, sonra da deyirəm, məndən inciməz. Biz inanırıq ki, inciməz, çünki bu onun öz qərarlarıdır, öz seçimləridir, özü təqdim edir efirə, özü tamaşaçılara təqdim edir. Bəli. Ona görə burada inciməli əslində heç bir şey yoxdur. Bəli. Əgər incisəydi, efirə özü... Dost acı sözü deyər. Bəli. İndi isə bir neçə ay bundan öncə Azərbaycanda bölgələrimizin birində baş tutmuş el şənliyində Türkiyədən gəlmiş çox məşhur bir ifaçının Ebru Gündəşin bizim Azəri qızı Günel ilə birgə səhnəyə çıxmamağı qərar aldığı bir qalmaqaldır. Bu hətta nəinki Azərbaycan mətbuatında, Türkiyə mətbuatında da çox belə səs-küyə səbəb olan bir məsələ oldu. Amma Günel Zeynalov o səhnəyə çıxdı. Bir gün öncə səhnə aldı orada. Növbəti gün Ebru Gündəş orada səhnə aldı. Yəni belə qalmaqallı, çaxnaşmalı bir el məclisi, necə deyərlər, keçdi və mətbuat da ki, bundan ağız dolusu yazdı, necə deyirlər. Nəinki bizim mətbuat, hətta bəli, Türk mətbuatı bəli, da bu barədə məqalələr dərc elədilər. Mən Azər qızı Günel, o, siz də Məhin xanım qeyd elədiniz, bizim. O, onun adının qabağında bəli, bizim bəli, sözü var. Mən həmişə Günelə dəstəyəm, Günel'i çox sevirəm. Əlbəttə öz əziyyətiylə, bəli, canımızdandır. Türk qardaşlarımızı da sevirik, Türk ifaçılarımızı da sevirik. Amma reallıq və dürüstlük var ki, Günel bizim özümüzkidir. Biz hər zaman o haqlı da olsa, haqsız da olsa, biz ona dəstək olmalıyıq. Mən belə fikirləşirəm və mən belə o şəxsi fikirlər var, şəxsi münasibətlər. İndi hamı bilir də nə üstə bu Ebru Gündəşlə Günelin arasındakı problemin səbəbkarı kimdir, səbəbi nədir. Amma o məclisdə sırf Günel xanım yer aldı. Sadəcə bir neçə gün öncə birinci elə Günel xanım yer aldı, sonra Ebru Gündəşi dəvət elədilər. Ebru Gündəşin bizim vətənimizə gəlib bizə qadağa qoymağa məncə ixtiyarı yoxdur. Bu həm də qeyri-peşəkarlıqdır mən buna yanaşıram. Sən əgər səhnə insanısansa, sən düşmən olduğun şəxsə də səhnəyə çıxa bilərsən, qətiyyən danışmadığın insanla da səhnəyə çıxmalısan, sən sənətini nümayiş etdirib, səhnədən çıxan, tamaşaçı alqışı alıb, pulu alırsan, kifayət qədər də yüksək bir məbləğə gedirsiniz. Halbuki bəli, Türkiyədə siz o qiymətin bəlkə də üçdə birinə gedirsiniz, bizdə bəlkə də yox, 100% bilirəm. Yəni, amma bizdə dəfələrlə qat-qat artıq sizə hələ çox sağ ol deyin ki, pul verirlər, dəvət edirlər. Siz hələ bura gəlib ağalıq eləyəsiniz, öz şərtlərinizi keçirdəsiniz. Niyə bizim müğənnilər Türkiyədə öz şərtlərini keçirdə bilmirlər? Ola, istər televiziya verilişindən çıxanda, istər haradasa konsert verəndə onların qanunlarına riayət edirik. Niyə siz bizim məclisimizə gələsiniz və məsələn Günel öz çörək pulusundan olmalıydı? Nə yaxşı ki, həmin şəxs Günel xanımın da qonorarını verib, onu da yəni bizimkinə əzdirməyib. Günel xanım da həmin məclisdə iştirak eləyib, ondan sonra da Ebru Gündə, bir neçə gün sonra da Ebru Gündəş. Yəni, Günel, səni sevirik. İndi isə növbəti qalmaqal. Bir-birlərini, şəxsiyyətini alçaltma, WhatsApp yazışmalarını paylaşma, övladı təhqir etmək, övladın ailəsinə qarışmaq filan söhbət Sərxan Kərəmoğlu və Rəqsanə qalmaqalından gedir. Adətən müğənnilər, ulduzlar, məşhurlar deyirlər ki, nə işin varsa, nə qalmaqalın, nə məsələn varsa mən özümdən həll elə, övladlarımızdan, ailə üzvlərimizdən işiniz olmasın. Amma təbii ki, bir yerə qədərdir bu. Bəzi məşhurlar artıq sözləri bitəndə öz şəxsiyyətlərini deyil də, övladlarının, ailə üzvlərinin şəxsiyyətlərinə də toxunurlar. Nə düşünürsünüz? Burada Aysunun ailə həyatı, Aysunun toyunun qeyri-rəsmi olmağından, daha sonra yalancı toy olmağından belə müzakirələr getdi. Daha sonra bu... Aysunla ümumiyyətlə həyat yoldaşı eşqinin
Hər ikisinə ayrı-ayrılıqda hörmətim var. Amma yəni onların toyu qeyri-rəsmi bir şey deyildi. Yəni sevib evlənmişdilər, sadəcə alınmadı. Elə eşki müsahibəsini də mənə vermişdi ayrılandan sonra. Amma Sərxan bəyin, mən sizin fikrinizlə bir cəhətdən razı deyiləm ki, deyirsiniz ki, məsələn, övladları haqqında danışmaq. Aysun əgər məşhur olmasaydı, orada məsələn, jurnalist ona sual vermişdi Aysun haqqında. Aysun özü də kifayət qədər məşhurdur. Yəni, Aysunun rəqsanənin qızı kimi yox. Artıq özü bir bəli, məşhur sima bəli, kimi. Məşhur sima kimi müsahibə almışdılar. O da orada, Sərxan bəy də orada danışmışdı. Sonradan bu Rəqsənə xanımın xoşuna gəlməyib. Rəqsənə xanımdan hətta onun yoldaşı belə Sərxan Kərəmoğlunu təhdidlər. Mən bildiyim qədər yazışmalar falan yayıldı. Biraz qeyri-etik qalmaqalı oldu. Amma mənə elə gəlir ki, orada Sərxan Kərəmoğlu ilə Rəqsanənin arasındakı məsələyə görə Aysunu bu cür qələmə verib, bu cür... Amma Sərxan Kərəmoğlu ilə Rəqsanə ondan əvvəl heç bir pis münasibətləri olmayıb. Hətta mən bildiyim qədər Rəqsanə xanım Moskvada toylar olanda, onlar bir yerdə iştirak ediblər. Yəni, münasibət çox gözəl olub. Orada... Çünki siz nəyə görə deyirəm? Aysunun məşhurluğunun belə də böyük bir yükü yoxdur ki, Sərxan Kərəmoğlu onun ünvanına nəsə daşansın ki? Yox, jurnalist sual verib. O durduğu yerdə danışmayıb. Jurnalist sual verib. Orada və onlar başlayıblar danışmağa. Bu barədə biraz danışmaq istəmirəm. Çünki bilirsiniz nəyə görə? Yəni, çoxu fikirləşər ki, ay, Rəqsənə xanımdan qorxur və mənə tanıyanlar bilir ki, özə, yəni Allahdan başqa heç kimdən qorxmuram. Sadəcə, biz siz nəyə görə biraz ki, boşanıblar və Aysun cavan qızdır, həmin oğlan eşkin deyəsən, ikinci dəfə ailə həyatı qurur, Rəqsənə xanımdan bu Sərxan Kərəmoğlunun da qalmaqalı o qədər belə düzün deyəcəm, qabarıq yox, iyrənc bir şəkildə təqdim olundu ki, istəmirəm bu barədə rəy bildirim düzü. Məncə, kifayət qədər danışdıq bu barədə. Nə fikirləşirsiniz? Məncə də kifayət qədər danışdıq. Eşqin idi də oğlanın adı sanıram. Eşqinin növbəti dəfə ailə quracağını misal üçün biz bilmirdik. Mən misal üçün bilmirdim. 7 özəl vasitəsilə tamaşaçılarımızın da çoxu yəqin ki, indi agah oldular. Sıralamamıza təsir göstərəcək yəni, mi bu? Gənclər, Aysun da gəncdir, Eşqin də gəncdir. Əlbəttə ki, həyatları yəni, irəlidədir. Həyatları irəlidədir, alınmayıbsa, yəni, əsas övladları yoxdur. Məncə, ikinci dəfə ailə həyatı hər ikisi qurub xoşbəxt ola bilərlər. Bəli, hər ikisinə xoşbəxtlik arzu edirik. İndi isə növbəti qalmaqalımıza keçirik. Növbəti qalmaqalımız isə Respublikanın xalq artisti, hər kəsin sevimlisi Flora xanım Kərimova ilə Afət Fərman qızı qalmaqalıdır. Bu yaxınlarda yenə qızışıb bu qalmaqal. Bəli, bu qalmaqal haqqında nə düşünürsünüz? Flora xanımla Afət Fərman qızı arasında olan qalmaqal. Sözün açığı... Heç yaraşdırmıram mən belə söhbətləri, xanımlara heç yaraşdırmıram. Hələ-hələ belə yaşda, belə statusda olan xanımlara qətiyyən yaraşdırmıram. Flora xanım bizim sənətkarımızdır. Flora xanım mənim üçün şəxsən bir Azərbaycan tapıntısıdır. O, mənim üçün Flora xanım haqqında danışmaq nəinki mənim üçün. Mən hesab edirəm ki, çox jurnalistlər üçün. Yəni, bizim üçün hələ onun haqqında danışmaq olmaz. Yəni, Flora xanım toxunulmazdır. Yox, sənət baxımından biz sənətə toxuna bilmərik. Çünki həqiqətən də sənətkardır. Hə. Amma qaldı, sənəti qalma, boyu qala, yaşadığı qalmaqallar, sənəti boyu ağız-ağıza verdiyi insanlar... Elə Flora xanımına İlhama xanımın, İlhama xanımın qalmaqalları elə, məsələn, onlar barədə danışanda, onlara baxanda, hə, ikisi də sənətkar, ikisi də eyni səviyyədə, məsələn, danışanda adama, adam bilirdi nədən danışırdı. Məsələn, Afət Fərman qızı ilə Flora xanımın qalmaqalı biraz... Çox mənasızdır. Kateqoriya baxımından da bir-birlərdə yəni, olmayabilir. Eyni yerdə deyil, eyni yer yox. Yəni, yerlə göy arasında fərq var da. Afət Fərman qızı toyların sevimlisidir, toylar oxuyur. Yəni, el şənliklərinin müğənnisidir. O özü də deyib ki, yəni, mən el şənliklərindən qazanıram. Özü də indi ailə qurub Moskvada yaşayır. Yenə də bu məhkəmələr, qalmaqallar. Biraz nə bilim, çox belə mənasız qalmaqaldır mənim üçün. Məncə də, mən
Çox təəssüf edirəm bu cür söhbətlərə görə sözünə. Ay, məsələn, Flora xanımı paylaşmaq, ay, üzünə nə bilim, hansısa vasitəni vurur, nə yiyir, nə içir. Ay Allah, yəni ki, bunlar ona görə olmasında... Mən dediyim odur ki, insan gərək öz səviyyəsində olan insanlarla söhbət eləsin. Çünki onun səviyyə fərqi olanda insanların qarşısında sənin dediyin sözü o zaten anlamayacak. O bilmir sən nədən danışırsan, o səni başqa cür qurşaqdan aşağı vuracaq artıq. Çünki onun səviyyəsi odur. Ona görə mən əsla bu söhbət mənə heç xoş təsir bağışlamadı. Mən eşitdim və şoka düşdüm. Ona görə istəyirəm bu mövzunu ümumiyyətlə bağlayaq və keçək növbəti qalmaqala. Amma növbəti qalmaqaldan öncə istəyirəm sponsorlarımızın qonağımıza olan hədiyyəsini təqdim edim. Verilişimizin baş sponsoru Final çayı, klassik çay, klassik ətir, klassik dad. Mənə elə gəlir ki, mümkün deyil ki, sizin evinizdə nə vaxtsa final çayı dəmlənməsin. Bəli, Azərbaycanlı olasan çay içməyəsən, çayı sevməyəsən, finalı sevməyəsən, olmaz. Bəli, odur ki, əziz tamaşaçılarımız, klassik dad, klassik ətir hər zaman evinizdən əksik olmasın. Mən özüm də çay xoram, çayı çox sevirəm, xüsusən də final çayını çox sevirəm. Siz də nuş eləyin. Təşəkkürlər. Verişimizin, bəli, bəli. Verişimizin xüsusi sponsoru isə heç bir kimyəvi qatqısı olmayan, təbii kartof dilimləri kimi süfrələrimizə gələn çipsim çipsləridir. Ürək rahatlığı ilə dada bilərsiniz. Bizim əməkdaşlarımız hətta çipsim çipslərinin hazırlandığı müəssisədə də oldular. Tam təmizliyinə təminat veririk. Odur ki, həm özünüz, həm də övladlarınıza dadıra bilərsiniz. Baş üstə, çox sağ olun. Verişimizin sponsoru isə Sonsuzluq Mərkəzi Live Bonadea. Türkiyədən gəlmiş mütəxəssislərlə siz həm düzgün müalicə, həm də düzgün müayinə nəticəsində valideyn olacaqsınız. Əgər hələ də sizin evinizdən körpə səsi gəlmirsə, ürək rahatlığı ilə Türkiyədən gəlmiş peşəkar həkimlərə öz sağlamlığınızı həvalə edə bilərsiniz. Biz bugün son dövrlərin ən yadda qalan qalmaqallarını müzakirə edirik. Növbəti qalmaqalımız isə aparıcı həmkarım. Rövşanə xanımla Nigar Şabanovanın arasında olan qalmaqaldı. Öz efirimdə mənim sözüm, fikrim, nədirsə mən hər zaman heç bir xalq artisti, mənim ağzımı yuma bilməyib, sənəcə deyirlər, Rövşanə xanım nədir ki? İndi Nigar Şabanova ilə Rövşanə xanımın qalmaqalını izləyəcəyik, daha sonra isə müzakirələr gələcək, müzakirələr. İzləyək. İndi istəyirəm, Əfruzə xanım öz fikrini bildirsin. Mən Nigar xanımı da salamlayıram, Rövşənə xanımı da salamlayıram. Mən burada qalmaqala salmağı istəyirlər. Hər iki xanımdan çox gözəl dostluq münasibətim var, amma bunun heç bir mövzumuza dəxli yoxdur. Bəli, biz objektiv olaraq fikri bildirib, sonra sıralamalıyıq. Rövşənə xanım bəzən həqiqətən də, məsələn, bloger Nagihanı çağırmışdı efirlərindən birinə, ona qarşı biraz belə sərt fikirləri, Babəyə qarşı ondan da sərt fikirləri oldu. Məsələn, Babəklə danışdım efirdən sonra insan əsəbindən əsirdi. Yəni, bəzən Nigarla məsələn, Nigarı belə türkləri qaldırmaq, Nigarı aşağılamaq, niyə özümüz kinə qiymət verməyək ki, niyə axı, hansı türkə aparıcı çağırıb öz müğənnisini Azərbaycanlı müğənninin ayaqına verər? Əslan, mən bu şeylərə biraz daha çox diqqət edirəm, amma Rövşənə xanımın yenə deyirəm, xatirə çox əzizdir, amma heç bir halda onu dəstəkləmirəm o fikirlərini. Yəni, qaldı ki, ən pis mənə təsir eləyən o Babəklə söhbət oldu, insan da başına bir şey gələ bilər, lap efirə gəlməyə də bilər. Aparıcı bəs nə üçündür? Vəziyyətdən çıxsın, mən başa düşürəm səhər efirdir, ondan başqa müğənni yoxdur efirdə. Nə isə fikirləşmək olar, nə isə eləmək olar, aparıcı əgər peşəkardırsa, hər bir halda vəziyyətdən çıxmağa bacarmalıdır. Rövşənə xanım kifayət qədər peşəkar jurnalistdir. Bəli, bəli. Amma... Yəni, Babəyə qarşı o düzgün deyildi. Nəinki Babəyə qarşı? Mən düşünürəm ki, aparıcı öz qonağına, bəli. Evinə gəlmiş qonaq bəli. Kimi təqdim bəli. Etməlidir. Bəli. Çünki bu sənin qonağındır. Sən onu nə cür qəbul edirsənsə, tamaşaçıya da o cür və təqdim etməlisən. Və sənin ən zəhlən gedən qonaq ola bilər, insan ola bilər. Əgər mən bugün bura gəlmişəmsə, Mehin xanımın qonağıyamsa, onun borcudur mənə hörmət eləsin. Çünki o məni çağırıbsa, o mənə hörmət eləməyə də borcludur.
Yəni sən hansısa qonağı çağırıb aşağılaya bilməzsən. Qətli şəkildə. Mən düşünürəm ki, nə qədər peşəkar aparıcı olursan ol, nə qədər təcrübəli aparıcı olursan ol, düşmən olduğun sənətçi belə sənin qonağındırsa, sən onu yüksək səviyyədə təqdim edib, yüksək səviyyədə yola salmalısan. Hətta mən sözünüzü kəsirəm. Sevil Sevinç televiziyaların birində veriliş aparırdılar, səhər verilişi. Mənim yadıma gəlir, onlar müğənni Damla ilə danışmırdılar, araları soyuq idi. Amma o efirə gələndə onu elə qarşıladılar ki, hətta mən efirdən baxanda deyirdim, axı bunlar danışmırlar, yəqin efirdən öncə barışıblar, sən də mən Damlanı verilişdə görüblər. Sadəcə onu heç bir halda tamaşaçıya bildirmədilər. Yəni bunu bildirmək olmaz. Bəli. Bunu yəni yeri gəlsə, məsələn, Rövşənə xanım Sevil Sevincdən aparıcı jurnalist kimi də aparıcı bəli, kimi də kifayət qədər bəli, təcrübəsi. Deməli bu insanın daxilindəki o ego tətmin etmə məsələsi var. Mən belə başa düşürəm ki, qarşındakı insanları alçaldaraq, əzərək öz egosunu tətmin edir və o qalmaqal sayəsində də verilişinin reytingini qaldırır. Bəli, verilişin reytinginə görə ola bilər. Başqa cür qələmə verə bilmirəm, amma nə qədər verilişin reytinginə görə də olsa, qarşındakı sənətkarı alçaltmaq olmaz. Sənətkarı da, heç sənətkar olmayanı da. Yəni, əsas o deyil ki, yəni o sənətkar olsun, təbii. Dahi müğənni olsun, dahi insan olsun, adi insan da ola bilər. Amma yəni, ümumiyyətlə, nəinki adi insanı, sən onu qonaq çağırmısansa, onu alçalda bilməzsən. Mən belə fikirləşirəm. Bəli, bu mövzunu bağlayırıq. Əgər Rövşənə xanımın da hər hansı bir sözü olsa, biz hər zaman cavabları açırıq. Hətta verilişimə qonaq da çağıra bilərəm. İndi isə növbəti qalmaqalımız Fatimə Fətəliyeva və Nazilə Səfərli qalmaqaldı. Məhkəmə qapısına qədər gedib çıxan bu qalmaqalı. Gəlin izləyək, sonra müzakirə edəcəyik. Deməli, Nazilə xanımla Fatimə xanım hər ikisiylə yəni, münasibətim normaldır. Amma Nazilə xanımla verilişlərin birində bir problem yaşamışdıq. Elə Tolikin verilişində. Daya söhbətinə görə fikirlərimiz üst-üstə gəlməmişdim. Qaldı Fatimə və Nazilə xanımın qalmaqalında. Nazilə xanımın Xoşqədəm xanımın qalmaqalı oldu, heç üzr istəmədim. Yəni, Fatimənin bir kəlmə dediyi sözə görə onu sən məndən üzr istəməlisən, Ali Məhkəməyə qədər məsələni aparmaq. Yəni, mən fikirləşirəm ki, mənasız bir şeydir. Yəni, Nazilə xanıma yaraşdırmıram. İstəmərəm onlar arasında hər ikisi xanımdır, hər ikisi ailə başçısıdır. Oldu, keçdi, ola bilər indi hansı birisə səhv deyib, hansı birisə düz deyib və yaxud da ikisi də səhv eləyib. Məncə, bunu məhkəməyə qədər uzatmağa dəyməzdi. Məncə, bizim ümumiyyətlə məhkəmə orqanlarımızı belə mənası söz-söhbətlərlə məşğul etmək. O qədər ciddi problemləri var ki, onların. Həm də ki, Nazilə xanımda biraz bu ego məsələsidir məncə. Bəli, son olaraq Respublikanın əməkdar artisti Mətanət xanım öz gəlini ilə Canan ayla arasında olan bitib tükənmək bilməyən Santa Barbara serialı qədər uzanan bu qalmaqal istəyirəm bu haqda danışaq və bu mövzuya nöqtə qoyaq. Biz nöqtə qoysaq da mən inanmıram ki, onun gəlini nöqtə qoya. Mətanət xanımı salamlayıram. Mənim ondan çox böyük bir qalmaqalım olmuşdu. Hətta verilişdən çıxıb getmişdi. Sonra zəngləşdik, danışdıq. Bir də gördüm zəng eləyir. Gördüm ki, insanın ürəyi necə yumşalıqda. Yəni, Lamiyyə xanım o vaxt mənə yığdı ki, sənin nə əcəb Mətanət xanımla qalmaqalım düşüb. O elə insan deyil, səni tanımayıb, belə olub, belə olub. Biraz aram elə bil yumşaldı. Sonra Mətanət xanımla danışdıq. Gördüm ki, yox, insan yəni, o qədər də göründüyü kimi agresiv deyil. Amma bu əsas vermir ki, mən bu barədə fikrimi bildirməyim. Yəni, münasibətimiz normal olsa da, Mətanət xanımın gəlini ilə olan məsələnin bu şov-biznes aləminə bu qədər yansımasına qarşıyam. Amma burada gəlini deyəsən müğənniliyə başlayıb, xeyirli olsun. Əgər bu gəlinin fikirləşdiyi PR, reklam,
PR reklam neydi? Nöqteyi nəzərdən əgər belə düşünübsə. Hə, PR reklam cəhətdən bunu fikirləşibsə, çox mənasız, uğursuz bir şeydir. Çünki nə qədər olar, sən öz uşaqların üzərindən prim yığırsan. Yəni, sən öz qaynanan, bildiyi demə Tənət İskəndərli sənin qaynanandır. Sən bundan barışırsan, dalaşırsan, hər dəfə bunu paylaşırsan və sonra da jurnalistlərə fikir bildirir ki, siz jurnalistlər mənlə qaynanamın arasına girməyin. Mən də bunun şəklini paylaşıb, o vaxt buna dəstək olmuşdum, ürəyim ağrımışdı ki, bir ana kimi uşaqlarını alırlar əlindən belə elə. Sonra məlum oldu ki, o deyəsən heç özü uşaqlarını istəmir. Yəni, uşaqları qoyub nənənin yanında. Mən, məsələn, mən düzdür, mənim oğlumun 1 yaş 8 aylıqdır da, Allah hamının balasını saxlasın. Mənim fikrimcə, ana balası ilə ölməlidir də, qalmalıdır da, yaşamalıdır da, yəni sən heç bir halda övladından ayıra bilməzlər. Bunu nə güc strukturu eləyə bilər, nə kimsə qaynana eləyə bilər, nə onun atası eləyə bilər. Ana ilə övladın bağlılığı, bəli, başqa bir şeydir mənim aləmimdə. Və sən bunu nəyəsə qurban verirsənsə, sən götürsən, götür uşaqları da apar. Necə yəni vermir? Vermir nə deməkdir? Və Mətənət xanım deyir ki, gəlsin, baxsın uşaqlarına. Bu, deyəsən, heç qeyb uşaqlara da baxmır. O kanal mənim, bu kanal sənin. Gedirlər, gəzirlər, söhbəti, ailə söhbətlərini şişirdirlər. Bir ara videoları qoyurdu ki, barışmışıq. Mətənət xanım da dedi ki, hər şey yaxşıdır, belə elə. Sonra verilişlərin birində Mətənət xanım çıxdı, təzdən açıqlama verdi ki, gəlinimlə, bəs o mənim üzərimdən prim yığır, heç uşaqlarına gəlib baxmır, belədir, elədir. Mən təzə, deməli, Canan da deyir ki, təzə gəlinlə problem yaşamasın deyənə məcburdur belə bir açıqlama verməyə, onu gəlini məcbur eləyib. Mən başa düşə bilmirəm ki, bu Mətənət İskəndərliyinə niyə gəlinlərdən yəni, yarımır, bəxti gətirmir. Ümumiyyətlə, düşünürsünüzmü ki, bu düşünülmüş bir ailəlikcə gündəmdə qalma? Yox, düşünmürəm. Çünki Mətənət xanım elə insan deyil məncə. Çünki qalma-qal cəhətdən heç bu, mən bilmirdim də bizim danışacağımız, müzakirə edəcəyimiz qalma-qallar arasında bu var. Amma mən fikirləşirdim ki, və hər dəfə də oturub danışanda deyirəm ki, yəni Mətənət xanım kimi ifaciya, xanım xatımlığına həmişə qoruyan ifaciya bu qalma-qalı yaraşdırmıram. Və gəlini ona elə bil çox hörmətdən salmağa çalışır. Bu, ailə içi, yəni fəlakət bir şeydir də. Təsəvvür elə ailəndən biri, məsələn, İza Seyidcanın bacısı olsun, Mətənət xanımın gəlini olsun və yaxud da digər sənə. Ailəndən kimsə sənə alçaldırsa, kimsə sən çıxır paxırlarvı, nə bilim, mənfilərvi və yaxud da düzgün şəkildə, səhv şəkildə cəmiyyətə yansıtırsa, bu biraz qəşən çıxmır. Ümumiyyətlə, mən düşünürəm ki, ailə daxili məsələlər yalnız ailə daxili həll olunub, elə orada da qalmalıdır, efirə yansımamalıdır. Boşanda o qədər, məsələn, elə bizdə də, Rusiyada da, Türkiyədə də o qədər gözəl cütlüklər var ki, ayrılırlar və hər şeydə elə gözəl dost kimi qalırlar övladlarına görə, övladlarına oturabmağı yaşadmırlar. Niyə o uşaqlar sabah 10 ildən sonra internetdə araşdırma verəndə nənələrinin və yaxud da analarının belə iğrəc qalma-qalını görməlidirlər? O uşaqlara heç kim fikirləşmir. Sabah onlar, məsələn, indi deyəsən, məktəbə falan da gedirlər. Məktəbdə sinif yoldaşları arasında onlara münasibət. Özdə indiki uşaqlar maşallah elə çox bilirlər ki. Bakıda o qədər balaca şəhərdir ki. Ya internet vasitəsilə, ya da cəmiyyətdə gələn söz-söhbət vasitəsilə artıq hər kəsin hər şeydən məlumatı olur. Verilişin baş sponsoru Final Çayları. Xüsusi sponsor Çipsim Çipsləri. Sponsor Liv Bonadiya Sonsuzluq Mərkəzi. Reklamlar bitdi, 7 özəl davam edir. Bəli, indi isə nəhayət ki, sıralamamıza keçirik. 7-ci pillədən 1-ci pilləyə doğru irəliyəcəyik. 7-ci pillədə ən maraqsız və yaxud da ən belə çəkisinin az olan... Ən çəkisi az olan qalma-qal mənim üçün Mətənət xanımla gəlinin arasında olan qalma-qaldır. 7-ci pillədə Mətənət İskəndərli və gəlini Cananın qalma-qalı. 6-cı pillə. 6-cı pillə Flora xanımla Afət xanımı qoyaq. Yaraşdırmadığıma görə. Bəli. 6-cı pillədə Respublikanın xalq artisti Flora xanım Kərimova Afət Fərmanqızı ilə arasında olan qalma-qal. Aha, 5-ci pillə Rövşənə xanımın qalma-qalı ilə Nigarı.
qalmaqalını qoyaq. Çünki orada da Rövşədə xanıma görə ki, belə hərəkətlər bir də elə basitdir. Bəli. Bugün Rövşənə xanıma 5 veririk, amma bir də belə eləsə 5 verməyəcəyik. Rövşənə xanım və Nigar Şabanova qalmaqalı 5-ci pillədə. 4-cü pillədə Eza xanımla deməli, Mətanət Əsədovanın qalmaqalına aktuallığını biraz itirib. Həm də ki, məncə Eza xanım artıq digər qalmaqallarla daha çox məşhurdur. Başçısının qalmaqalı, məsələn, bu qalmaqalı daha çox üstələyib. Bəli, 4-cü pillədə Elza xanım və Məfənət xanımın qalmaqalı. Fikir verirsiniz də, bütün qalmaqallar xanımlar arasındadır. Bir dənə Sarıxan Kərəmoğlu ilə Rəqsanə xanım arasında olan qalmaqal var. Kişi müğənnilərimiz sükutu qoruyurlar, necə deyərlər. Kişilər çox qalmaqala meyilli olmur da heç vaxt. Ən əsas qalmaqal söz-söhbət qadınlarda da. Qadın dırdırı. Bəli, verilişimizin sponsorları haqda məlumat vermək istəyirəm. Verilişimizin baş sponsoru Final çayıdır. Final klassik dad, klassik ətir, klassik dilimizin dadından heç vaxt getməyən bir çay dadıdır. Çünki mənim uşaqlığımdan belə bizim süfrəmizdə hər zaman Final çayı dəmlənir. Hansı qapını döyürsənsə orada Final çayı dəmlənir. Odur ki, o bir klassikadır, Final çayı. Verilişimizin xüsusi sponsoru isə Chipsim Chipsləridir. Təbii kartof dilimi kimi süfrələrimizə gəlir, heç bir kimyəvi qatqısı yoxdur. Ürək rahatlığı ilə həm özünüz dada bilərsiniz, həm də övladlarınıza daddıra bilərsiniz. Elə biz qonağımıza da hədiyyə etdik, mən özüm də hər gün dadıram. Odur ki, rahat olun, heç bir kimyəvi qatqı tərkibində yer almır. Elə üçüncü yerdə Rəqsədə xanımdan Sərxanın qalmaqalı olsun. Üçüncü pillədə Sərxan Kərəmoğlu və Rəqsanə qalmaqalı. İkinci pillədə Nazilə xanımdan Fatimənin qalmaqalı olsun, maraqlıdır. İkinci pillədə Fatimə və Nazilə xanımın qalmaqalı. Birinci pillə, istəyirəm siz təqdim edəsiniz. Birinci pillə yeni olduğu üçün və geniş maştabı əhatə elədiyinə görə Günəllə Ebru Gündəşin qalmaqalı bizim Günəllimizlə. Bəli, bizim Günəl və onların Ebrusu ilə olan qalmaqal bu nəinki bizim mətbuatda, həm də Türkiyə mətbuatında işıqlandırıldı. Ona görə geniş miqyaslı qalmaqal olduğuna görə Afruzə xanım onların qalmaqalını birinci pillədə qərarlaşdırdı. Bahalı qalmaqal. Bəli. Əfruzə xanım, təəssüf ki, verilişimizin sonuna gəldik, çatdıq. Heç bilmədik bu neçə dəqiqədir ki, biz danışırıq. Bəli, biz artıq 30 dəqiqədən çoxdur danışırıq. Amma heç bilmədim ki, hardan gəldi. Qeybət edirdi ona görə, qeybət olanda. Çoxdan da darıxmışıq özdə. Bəli, vaxt sürətlə keçir. Yaydan sonra ilk veriliş idi ki, belə qalmaqallı, qalmaqalları müzakirə elədik. Həqiqətən də maraqlıydı. Bəli. Aparıcı da maraqlı olanda veriliş maraqlı olur. Çox sağ olun, amma qonağımız məsələ bu mövzuya aid qonaq olduğuna görə, qələmi iti, sözünün kəsəri, illərdir bu peşədə çalışan jurnalist və televiziya sahəsində də kifayət qədər təcrübəsi olan xanım Əfruzə xanım, sizə uğurlar arzu edirəm. Qələminiz hər zaman mürəkkəbi bol, kəsəri də, itisi də belə bol olsun. Çox sağ olun, minnətdaram. Yenə məni qalmaqallı jurnalist kimi təqdim elədilər. Əslində elə deyiləm, sadəcə düzünü deyəndə... Siz qalmaqalları işıqlandırırsınız. Qalmaqallar gəlir məni tapır, həm də düzünü deyəndə adamın adı olur qalmaqallı. Niyə belə olur? Narahat olmayın, mənə də qalmaqallı deyirlər, ona görə boş verin. Biz həqiqətləri işıqlandırırıqsa, nə deyirlər qoy desinlər. Ona görə sizə bol-bol uğurlar arzu edirəm. Çox sağ olun, hər zaman belə gözəl, təravətli. Yuxarı olasınız. Və hər zaman uğurlu olasınız. Çox sağ olun, Məhəng xanım. Uğurlu olsun, bol olsun. Çox sağ olun. Əziz tamaşaçılarımız, təəssüf ki, verilişimizin sonuna gəldik, çatdıq. Gələn həftə eyni gündə və eyni saatda görüşmək ümidilə. Hələlik. Verilişin baş sponsoru Final çayları, xüsusi sponsor Chipsim chipsləri, sponsor Liv Bonadia sonsuzluq mərkəzi. Yeddi özəl.